Müslimlər, mən Arzu Əsgərova. Bu gün sizə müsahibədə verilə biləcək vacib sualları izah edəcəyəm. Bu tip videolarımızın davamı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və şərh yazmağı unutmayın. Və qeyd edim ki, bu günləri Zoom üzərindən bir yenə müsahibə qrupumuz açılır. Həmin qrupa ünsiyyət problemi olan, mövzu təqdim etməkdə problemi olan, daha sonra icmal yazmaqda problemi olan müəllimlər qoşula bilərlər. Dərsimiz 3 dəfədir, amma 29-dan sonra hər gün demək olar ki, müsahibəyə hazırlaşmış olacağıq. Hər gün dərs olacaq. Çünki proqramı çatdırmaq var. Həm kurikulum, həm də digər bütün nələr lazımdırsa müsahibə üçün hamısı keçilir. Özdə canlı şəkildə. Yəni, kurikulumdan hazır videolar atmırıq. Elə dərs zamanı keçirik. Həm də müəllimlərlə bircə ünsiyyət qurub sual-cavablar edirik. İstəsəniz, sizlər də qoşula bilərsiniz. İndi isə gəlin keçəyin ən əsas vacib bir məqama. Deməli, müsahibə götürənlər üçün əsas, belə deyək də, suallar nə ola bilər? Yəni, onlar əsasən nəyi bilmək istəyirlər? Gəlin baxaq. Deməli, birinci nədir? Deyir, o kariyerası haqqında nə düşünür? Planları nədir? Yəni, siz, məsələn, sizə müsahibədə sual verə bilərlər ki, yəni, siz bundan sonraki fəaliyyətiniz haqqında nə düşünürsünüz? Necə bir planlarınız var? Əlbəttə ki, deyəcəksiniz ki, mən bundan sonra da yenə də öz müəllimlik peşəmi şərəflə və layaqətlə yerinə yetirəcəyimi düşünürəm. Planlarınız necədir? Planım bundan sonra ixtisasımı daha da təkmilləşdirmək və yaxud da ki, hansısa kurslarda iştirak etmək və əlavə, belə deyək, kurslardan keçmək. Belə bir şey deyə bilərsiniz. Sonra, deyir, o bu işi niyə istəyir? Yəni, siz müəllimliyi niyə istəyirsiniz? Sual verərlər, niyə sırf yenidən müəllim olmaq istəyir? Əslində, siz müəllimsiniz zaten. Sertifikasiya imtihanı verirsinizsə, müəllimsiniz artıq. Sadəcə deyə bilərlər ki, niyə yeni müəllim olmaq istəyirsiniz? Əlbəttə ki, deyəcəksiniz ki, mən peşəmi çox sevirəm. Müəllimlik mənim üçün ən ali peşələrdən biridir və mən istərəm ki, yenə də müəllim kimi öz fəaliyyətimi davam elətdirim. Sonra, şəxsiyyətin xüsusiyyətləri. Onlara maraqlıdır ki, siz optimistsiniz, pessimistsiniz, introvertsiniz, yoxsa ekstravertsiniz. Bunlar bilmək istəyəcəklər. Pesimist nədir? Pesimist bilirsiniz nədir? Hadisələrə sanki mənfi tərəflərini görür, sanki həmişə belə deyək, bədbin olurlar. Amma optimist insanlar həyata can atan olurlar, daim hadisələrə belə deyək, çıxış yolu axtarmağa çalışırlar, həyata sevgi dolu baxırlar. Introvert nədir? Introvert odur ki, yəni, belə deyək də, bu daha çox fərd daxil intellektdir. Yəni, belə deyək, insan təkliyi daha çox sevir, fərdiliyi daha çox sevir, qərar verəndə biraz çətinlik çəkir. Amma ekstravertlər isə xaricdən onlara təsir çox olur. Məsəl üçün, onlar sosiallığı daha çox sevirlər, insanlar arasında olmağı çox sevirlər. Siz bilirsiniz də, müəllim olaraq siz şagirdlərin şəxsiyyət tipini artıq ayırd etməyi də bacarmalısınız. Məsələn, ola bilər sinifinizdə ekstravert tiplər var, ola bilsin introvertdir. Introvertlər daha çox fərdiliyi sevirlər və ona görə də siz summativ hazırlayarkən diqqətli olmalısınız. Həm ekstravertləri, həm introvertləri də nəzərə almalısınız və yaxud da ki, qrup işləri keçirən zaman diqqətli olmalısınız. Daha sonra, deməli, gəlir, o nə qədər zəkalıdır? Onlar sizin zəkanızı yoxlamaq istəyəcəklər, yəni IQ səviyyənizi. Necə ola bilər? Əsasən, bu sizin yazdığınız icmanla bağlı olacaq. Bəzən düşünürsünüz ki, 5 icmanın 5-ini də yazım, aparım, hə, onu orada heç kim baxmayacaq. Ola bilsin ki, müsahibə də onlayn olar. O icmanlara heç kim bir-bir baxası deyil. Əsas orada soruşacaqlar ki, məsələn, 3-cü mövzunu danışın. 3-cü mövzunun icmanını necə qurmuşsunuz? Refleksiyanı necə qurmuşsunuz? Motivasiyanı necə qurmuşsunuz? Dərsiniz nədən ibarətdir? Dərsdə şagirdləri necə cəlb eləyəcəksiniz? Motivasiya, cəlb olunma və bunları qəşəng bilməlisiniz. Ondan sonra mövzu haqqında birdən ola bilər ki, sual verərlər ki, 3-cü mövzu haqqında danış. Məsələn, 3-cü mövzunu təsəvvür edin ki, kəsrlərin müqayisəsidir və yaxud da ki, Azərbaycan dilindən tutalım ki, morfologiyadır. Siz onun haqqında o qədər gözəl məlumatınız olmalıdır ki, siz danışa biləsiniz. Çünki orada belə deyək, tam Azərbaycan dili ədəbiyyat müəllimisinizsə filoloq ola bilər, ibtidai sinif müəllimisinizsə sizdən müsahibə götürənlərdən biri ibtidai sinif müəllimi ola bilər. Mütləq şəkildə hazırlıqlı olmalısınız. Daha sonra, tapşırıqlarını yerinə yetirməyə ona hansı güclü tərəfləri kömək edir? Deməli, onlar üçün maraqlıdır ki, sizin hansı tərəfləriniz güclüdür? Yəni, siz bu tapşırıqları, belə deyək də, müdiriyyətin tapşırıqları ola bilər, rəhbərliyin tapşırıqları, ondan sonra müəllim olaraq öz tapşırıqlarınız olur. Yəni, siz hansı sizin cəhətiniz sizə bu problemləri, bu öhdəlikləri yerinə yetirməyə kömək edə bilər? Əlbəttə ki, deyəcəksiniz ki, iradəm və əzimkarlığım sayəsində mən bunların öhdəsindən gələcəyim.
Sonra məqsədlərinə çatmasına onun hansı zəif cəhətləri mane olacaq? Yəni onlar sizə sual verə bilərlər ki, sizin məqsədinizə çatmaq üçün hansı zəif cəhətiniz sizə mane ola bilər? O zaman deyəcəksiniz ki, mənim məqsədimə çatmaq üçün heç bir cəhətim mənə mane ola bilməz və mən çalışıram ki, zəif cəhətlərim bacardığım qədər olmasın. Və mən məqsədimə çatmaq üçün daim irəliləyəcəm. Daha sonra fikirlərini nə dərəcədə aydın ifadə edir? Bax, onlar ən çox da müəllimlərin problemi nədir? Ünsiyyət zamanı biraz da həyəcan olur və özlərini itirirlər. Müəllimlər var ki, səsləri titrir. Müəllim var ki, sanki danışanda elə hiss edirsən ki, ağlamaq istəyir. Yəni, bunları xahiş edirəm etməyin. Biraz imtihana qədər məşq edin. Səsinizdə titrəyişlər olmasın. Və onlara maraqlıdır ki, siz fikrinizi necə ifadə edirsiniz? Çünki siz axı məlumatı şagirdə ötürənsiniz. Axı müəllimsiniz, öyrədənsiniz. Siz onlara nə qədər açıq, aydın fikirli olsanız, nə qədər fikirlərinizi aydın çatdırsanız, onlar sizi bir o qədər də bəyənəcəklər. Daha sonra münaqişəli vəziyyətlərdə özünü necə aparır? Məsələn, elə bir vəziyyət yarada bilərlər ki, ən çox da psixoloqlar edirlər. Münaqişəli vəziyyətlər ola bilsin ki, siz canlıya gedərsiniz, sizin hansısa belə deyək də geyiminizi və yaxud saç düzümünüzü nəsə bir belə deyək də mane tuta bilərlər sizə. Məsələn, ola bilər ki, siz saçlarınızı burub getmişsiniz, orada deyərlər ki, toya gedirsiniz. İstərsəm, mən sizin xətrinizə dəyə bilər. Və bu vəziyyətdə siz maksimum dərəcədə səbirli olmalısınız ki, yəni arada münaqişə yaranmasın. Onlar elə situasiya yarada bilərlər ki, görəsən, müəllim özündən çıxırmı? Və yaxud da sizin gətirdiyiniz icmalı atarlar bir kənara ki, bu nə icmalıdır gətirmişsiniz? Siz onları şifahi bilməsiniz. Gərək maksimum dərəcədə əsəbləşməyəsiniz, özünüzü ələ ala biləsiniz. Daha sonra, o digər komanda üzvləri ilə uğurla ünsiyyət qura biləcəkmi? Yəni, onlar sizin kommunikasiya bacarığınızı yoxlayacaq, ünsiyyət bacarığınızı. Yəni, siz daxil olacaqsınız, salamlaşacaqsınız, onlar deyəcəklər, buyurun, əyləşin, əyləşdiniz, başlayacaqsınız, deyəcəklər, özünüzü təqdim edin. Əlbəttə ki, iki növbədə özünüzü təqdim etmədə artıq onlarda sizin haqqınızda fikir yaranacaq. Müəllim var ki, özünü təqdim edə bilmir. Müəllim var ki, təqdim edə bilir, amma danışa bilmir. Yəni, bu problemləri aradan qaldırmaq lazımdır. Daha sonra, o iş üçün lazım olan bacarıqlara malikdirmi? Bəli, onlar sizin müəllimlik bacarıqlarınızı yoxlayacaqlar. Onlar yoxlayacaqlar sizin nə dərəcədə fasilitatorluq bacarığınız var. Fasilitator nədir? Sinifi idarə edən, məsələn, şagirdlərə idarə edə bilərsiniz, onlara istiqamət verən, onları müşahidə edən. Yəni, bunlar hamısını sizdən yoxlaya bilərlər. Verdikləri suallarla, yaratdıqları situasiyayla bunları sizdən aşkara çıxarda biləcəklər. Daha sonra öyrənməyə nə qədər həvəslidir? Karyerası ilə bağlı kurs və təlimlərdə iştirak edirmi? Yəni, nə olsun siz müəllimsiniz? Müəllim sizsə o demək deyil ki, siz bütün, məsəl üçün, tam mən riyaziyyat müəllimiyəm. O demək deyil ki, mən bütün riyaziyyatı mükəmməl bilirəm. Xeyr, riyaziyyat dəryadır. Bütün elmlər dəryadır ümumiyyətlə. Yəni, onun sonsuzdur. Kimsə deyirsə ki, mən tam bilirəm bu fənni, o düzgün deyil əslində. Yəni, biz hər zaman öyrənməyə can atmalıyıq və kariyeramızı daha da, belə deyək də, yüksəklərə doğru aparmalıyıq. Məsələn, lazım gəlsə təlimlərdə, kurslarda iştirak etməliyik. Daha sonra, ən çox verilən müsahibə sualları bunlardır. Məsələn, bizə o özünüz haqqında məlumat verin. Baxın, burada yazmışıq. Söhbətə yaxşı bir girişlə başlayın. Məsələn, öncə müsahibə dəvətinə görə minnətdarlığınızı bildirə bilərsiniz. Sonra həm söhbətinizdə filankəs müəllim və yaxud da ki, filankəs xanım deyə adla müraciət etməyi unutmayın. Məsələn, adlarını bilsəniz, deyərsiniz ki, məsələn, adını çəkə bilərsiniz. Məsəl üçün, Leyla xanım deyə bilərsiniz. Və yaxud da ki, bilməsəniz də, yəni, normal özünüzü təqdim edə bilərsiniz. Daha sonra, məsələn, xüsusiyyətlərini saxta danışın, hansı xüsusiyyətləriniz var, hansı bacarıqlarınız var, niyə bu təhsili, bu ixtisası seçim, niyə ibtidai sinif müəllimi olmaq istəmirsiniz? Məsəl üçün, deyə bilərsiniz ki, məsələn, mən öz müəllimimdən örnək götürmüşəm və ibtidai sinif müəllimi olmuşam və yaxud da ki, niyə Azərbaycan dili müəllimi olmuşsunuz? Ola bilər ki, insan var ki, bu fənni daha çox sevib və onda maraq oyadıb, istəyib ki, onun müəllimi olsun. Daha sonra ola bilsin öz valideynlərimizdən örnək götürə bilərsiniz. Yəni, bunları rahat şəkildə qeyd edə bilərsiniz. Məktəb barədə məlumatınız varmı? Mütləq şəkildə müəllimlər məktəb haqqında məlumat toplayın. İnternetdən də toplaya bilərsiniz. Məktəbinizin neçə müəllim heyəti var, nə qədər şagird təhsil alır, məktəbimiz kimin adınadır, həmin məsəl üçün, tutalım ki, məktəbiniz Səməd Vurğun adınadırsa, əlbəttə ki, Səməd Vurğun haqqında məlumat toplayın. Kimin adınadır həmin məktəb? Onun haqqında sizin məlumatınız olmalıdır. Hansısa bir şəhidimizin adına ola bilər. O haqqda mütləq şəkildə məlumat toplayın. Daha sonra
İş təcrübəniz var mı? Əlbəttə ki, sertifikasiya imtahanına gedirsiniz. İş təcrübəniz var mı deyəndə, bəli, iş stajınızı deyə bilərsiniz. Neçə ildir fəaliyyət göstərirsiniz? Hansı layihələrdə iştirak etmişsiniz? Hansı nailiyyətlər əldə etmişsiniz? Hansı bir qazandığınız təcrübə haqqında danışa bilərsiniz? Məsələn, hansı bir təlimə getmişsinizsə, nə təcrübə qazanmışsınız? O haqqda danışa bilərsiniz. Sonra nə üçün müəllim işləyirsiniz? Niyə müəllim işləyirsiniz? Pula görə müəllim olmaq istəyirsiniz. Yəni, müəllimsiniz zaten. Məsələn, orada psixologlar sizi qıcıqlandırıb sual verə bilər ki, yalnız pul üçün müəllim olmaq istəyirsiniz. Əlbəttə ki, deyəcəksiniz, xeyr, mən peşəmi çox sevirəm. Düzdür, hər kəsin maddiyyata ehtiyacı var. Lakin, mən peşəmi maddiyyatdan da üstün tuturam. Orada sizə sual verə bilərlər ki, sizin yetərincə imkanınız olsa, işini, yəni, yenə də məktəbdə müəllim işləyərsiniz. Deyəcəksiniz ki, əlbəttə, yetərincə imkanım olsa da, olmasa da, mən öz peşəmi çox sevirəm. Öyrətmək mənim işimdir. Öyrənməyi öyrətmək, şagirdlərimi şəxsiyyət kimi yetişdirmək mənə zövq verir. Bu, belə danışa bilərsiniz. Daha sonra, gəldi, nə qədər əmək haqqı istəyirsiniz? Baxın, yazmışam, müraciət etdiyiniz vəzifə üçün təklif edilən əmək haqqı aralıqları barədə əvvəlcədən araşdırma aparmalısınız. Müxtəlif, məsəl üçün, bu miqçilərə aid ola bilər də, araşdırma aparırlar ki, nə qədər alsalar. Amma ki, siz müəllimsiniz, orada deyəcəksiniz ki, nə qədər əmək haqqı istəyirsiniz? Əlbəttə ki, sizin görəcəyiniz işə dərs saatı ilə bağlıdır. Və deyəcəksiniz ki, mənim dərsim nə qədərdirsə, neçə saatdırsa, ona da uyğun, əlbəttə ki, maaş təyin olunur və mən aldığım maaşdan da narazı deyiləm. Daha sonra orada sizə sual verə bilərlər ki, repetitorluqla məşğulsunuzmu? Deyirsiniz ki, xeyr, məşğul deyiləm. Sual verə bilərlər, sinifdən hansısa şagirdiniz müraciət edir ki, mənə zəhmət olmasa, digər şagirdləri 50 manat öyrədirsiniz. Bəs mənim övladımı 30 manat öyrədərsinizmi? Baxın, müəllimlərdən biri çaşıb deyir ki, bəli, öyrədərəm 30 manata. Xeyr, əslində siz deyəcəksiniz ki, mən repetitorluqla məşğul deyiləm və ödənişli ümumiyyətlə şagirdlərlə məşğul deyiləm. Sadəcə o mənim sinifimin şagirdi gedirsə, bu mənim borcumdur. Mən dərsdən kənar məşğələlər təşkil edərəm və çalışaram ki, o zəif şagirdimi də digər şagirdlərimə çatdırım. Sonra, komanda ilə işləməyə bacarırsınızmı? Bu sualın cavabı bəli, daima bəli olmalıdır. Çünki siz komanda ilə işləməyə bacarmalısınız ki, şagirdinizdə də bunu öyrədə biləsiniz. Sonra, əgər hansısa müəllim əvvəlcə başqa yerdə ayrı işləyibsə, onda belə deyə bilər. Məsələn, yazılıb ki, əvvəlki iş yerinizdən nə üçün ayrılmışsınız? Yəni, sual verə bilərim. Məsələn, müəllim özü haqqında məlumat verir. Deyir, məsəl üçün, əvvəl 190 nömrəli məktəbdə müəllim işləmişəm, sonra 53 nömrəli məktəbdə keçib müəllim işləmişəm. Onda sizə sual verə bilərlər ki, əvvəlki məktəbdən niyə ayrılmışsınız? Nəyə görə? Heç vaxt ayrılma səbəbinizə, belə deyək də, mənfi şəkildə təqdim etməyin. Yəni, keçmiş iş yeriniz haqqında mənfi danışmayın. İşdən ayrılma səbəbinizi ümumi məsələrlə əlaqələndirmək daha doğrudur. Məsələn, deyə bilərsiniz ki, evimə uzaq idi və yaxud da ki, deyə bilərsiniz ki, daha yaxşı bal topladım, digər məktəbə keçdim. Bu haqda danışa bilərsiniz. Daha sonra, güclü və zəif cəhətləriniz hansılardır? Çox vaxt namizədlər mükəmməllikdən, özlərinə və başqalarına qarşı həddindən artıq tələblərdən, şəxsi həyatları hesabına təhsilə işləməyə sərf etdikləri vaxtın böyük bir hissəsi və s. haqqında danışırlar. Bunlar şablon cavablardır. Bəli, artıq o qədər yorulublar ki, müsahibədə sizi dinləyənlər. Bunlar şablondur, hamı eyni şeydir. Suala cavab verərkən zəif cəhətinizi aradan qaldırmaq üçün gördüyünüz tədbirlərdən bəhs edin. Məsəl üçün, deyə bilərsiniz ki, hər bir insanın zəif və güclü tərəfləri var. Düşünürəm ki, mənim də hardasa zəif cəhətlərim var, amma onları çalışıram ki, mənim işimə təsir etməsin və onları aradan qaldırım. Sonra, bir də sizdən soruşa bilərlər ki, sizin zəif cəhətləriniz hansılardır? Qətiyyən zəif cəhətlərinizi onlar üçün sadalamayın. Deyin ki, məsələn, düşünürəm ki, zəif cəhətlərimi aradan qaldırmışam və yəni, çox da zəif cəhətlərimin olduğunu yəni, düşünmürəm, belə deyə bilərsiniz. Yəni, düzdür, zəif cəhəti olmayan insan yoxdur. Sadəcə siz özünüz etiraf eləməyin. Qoyun özləri sizdə zəif cəhəti tapsınlar. Məsələn, siz desəz ki, mən tez həyəcanlanıram, mən tez özümü itirirəm. Artıq onlar başlayacaqlar sizə o yöndə suallar verməyə. Yəni, çalışın zəif cəhətlərinizi özünüz deməyin, dilə gətirməyin. Onlar tapsınlar. Sonra, bu işdə uğurlu olacağınıza nə səbəbdən düşünürsünüz? Əlbəttə ki, deyəcəksiniz ki, məsələn, mən düşünürəm ki, bugünə qədər fəaliyyətimdə heç bir nöqsanlara yol verməmişəm və şagirdlərim də müəyyən qədər uğurlar əldə ediblər. Məsələn, olimpiyadada yer tutan şagirdləriniz varsa, ali məktəbdə yaxşı ixtisaslarda oxuyan, təhsil alan şagirdləriniz varsa, əlbəttə ki, nümunə gətirə bilərsiniz və deyərsiniz ki, bundan sonra da düşünürəm ki, mən öz peşə fəaliyyətimdə belə bir şagirdlər yenə də yetişdirəcəm.
yerləşdirəcəm. Kariyerada hədəfləriniz nədir? Hədəfləriniz əlbəttə ki, yaxşı şagird yetişdirmək ola bilər. Hədəfiniz belə deyək də, məsəl üçün imtahanda daha yaxşı nəticələr əldə etmək, yeni kurslardan keçmək ola bilər. Mənə münaqişə ilə üzləşdiyiniz zamandan danışın. Məsələn, deyə bilərlər ki, hansısa bir münaqişədə zamanı o iştirakçı olmuşsunuzmu? Hansısa münaqişə baş veribsə, əlbəttə ki, siz deyəcəksiniz ki, mən çalışaram ki, münaqişəyə zamanında müdaxilə edin və onun belə deyək də, mənfi nəticələrinin yaranmasına mane olun. Sonra, stresə dözümlülük və problemlərin həlli. Məsələn, onlar sizin yoxlayacaqlar, nə dərəcədə stresə dözümlüsünüz və siz deyəcəksiniz ki, mən ümumiyyətlə stresli insan deyiləm, sadəcə çalışaram ki, yəni əgər stres yaranarsa, bunu öz işimdə hiss etdirməyim. Çünki mən problemlərimi evimdə qoyub gəlirəm. Mən məktəbə sırf problemsiz şəkildə daxil oluram, sinifimə daxil olub dərsimi keçirəm. Yəni, belə deyək də, şəxsi həyatımızla bağlı heç bir problemi özümüzlə bərabər məktəbə gətirmirik. Sonra, müsahibə zamanı bunları etməyin. Gəlin baxalım, müəllimlər, nələr etməyəcəyik? Təyin olunmuş zamanda müsahibədə iştirak eləməlisiniz. Gecikmək daha müsahibəyə girmədən sizin barədə mənfi rəy yaradacaq. Bəli, bir yerə zamanında getməyin özü belə əslində hörmət nümunəsidir. Əgər sizdən asılı olmayaraq gecikmə olacaqsa, bunu rəhbərliyə bildirin. Bəli, əsəbi narahat görünməyin. Suallara sakit tərzə cavab verin. Sizə verilən sualları tam cavablandırın, amma mövzudan kənara çıxmağa çalışın. Bəli, çalışın ki, qısa konkret cavablar verməyin. Məsələn, sual verirlər, deyirlər ki, münaqişə olsa onu həll edərsiniz. Deyəcəksiniz, bəli. Bu cavab deyil axı. Biraz cümləni dolğun qurmaq lazımdır ki, bəli, müdaxilə edərəm, anında müdaxilə edərəm ki, daha sonra mənfi nəticələrə gətirib çıxarmasın. Biraz da əlavələriniz olmalıdır. Köhnə iş yeriniz barədə mənfi fikirlər söyləməyin. Bəli, işdən çıxma səbəbinizi əsaslandıraraq cavab verin. Müsahibədə telefonu səssiz almalısınız. Bəli, saata çox baxmamağa çalışın. Çünki bu sizin narahat olduğunuzu və ya sıxıldığınızı fikrini yarada bilər. Bəli, tez-tez saata baxmaq, vaxt bitdimi, sağa sola baxmaq olmaz. Siz önünüzdə əyləşən insanlara baxırsınız və rahat şəkildə suallara cavab verirsiniz. İnşallah, əminəm ki, hər biriniz müsahibədə uğur əldə edəcəksiniz. Amma yenə qeyd edirəm, ünsiyyət problemi, mövzu təqdim etmə, icmal problemi olan müəllimlər mütləq şəkildə Zoom dərslərinə qoşula bilərlər. Bu günləri 17:30-da dərsimiz başlayacaq inşallah. Qoşulub siz də faydalana bilərsiniz. Amma yenə qeyd edirəm, həmin problemi olan müəllimlər qoşulsalar daha yaxşı olar. Diqqətiniz üçün təşəkkür edirəm. İnşallah saat bu günləri ya 12-nin yarısı, ya da 8-nin yarısı YouTube üzərindən dərsimiz olacaq. Kanalımıza abunə olun və yeniliklərdən xəbərdar olun. Sağ olun, sağlıqla qalın.